Aman Samar o. Abi Safa o Lakin Rayı Osaka kendinde yaşayan Palazı'da. Benim uşağım 2022 ilde Oktyabr 4'ü əsker yasadım. Lakin Rayı Vankumatı yasadım kendisine. Bir benim uşağım getirdi bir yalan deyip 10 günlə qəbiyyət çoxu az olma orada nə xəstə olur bilmiyorum ama bana orada zəng gəldi uşağda belə hallar var. Uşağda belə hallar var. Belə yıxılmağa, bilmək olmayı. O şey, bunu mənə məlumat verdilər. Bir müddət uşağı deməli, biz and içməyə getdik. Uşağı biz daha, mən o səsdə görmədik. Uşağı biz gördük Balinsədə, Gəncədə. Gəncədə and içməyə, biz uşağı Balinsədə görməz. Biz gəldik evə. Gəldik bir müddətdən sonra, Cihun müəllim o, ki, mənə zəng edir ki, sənin uşağın gəl o haldadır. Sonra götürdü o axcağızı göndərdi Papali Qospalı. Papali Qospalı gələndən sonra, mənim uşağım 2 ay yatdı burada. Getdim, dəydim, gəldim uşağıma. Olmasa ki, bu papan qospada həkimə dedi ki, həkim üçün narıtıb uşağın sağalacaq. 2 ay yatanmasa uşağı təzədən göndərdilər. İçərisində bölünmüşdə Gülambuğa. Gülambuğa göndərmişlər. Uşağı göndərdi Gülambuğa. Dedi, uşaq ofisdə 15 gün gələcək. Uşağı getdi 2 gün yatdı. Üçüncü gün mənə Gülambuğa zəng gəldi. Uşağı dedi ki, geçdi halı pisləşir. Ofiska yazı verildi, gönderdi eve. Mənim dedi, uşağın qabağına çıx. Bir saldırta göndermişler. Onu tək koymamışlar. Saldırta geldi, 20 yıl orada. Karşıladım uşağımı, götürdüm ben. Geldim eve. Ama benim o 2 ay müddətdə papayın olan zamanı, o həmin tutmalar olur. Çox da deyirdim ben. Bir kesim gedər. Ama uşaq geldi eve. Benim evimde olan müddət 15 gün ərzində bütün keşişler elədim ben. Uşaq nə vəziyyət var, necə olur, hamı o təkiz edir, disk elədim. Uşağın diski eləyəndən sonra 15 gün apardım, uşağı benim təfil onun çəsində. Həmin demək, o çəkişlərimi qoydum onun komandının qabağına, göstərdim. Dedim, uşaq belə-belə hallı olur. Sonra orada uşağı demədi, uşağı nəzarət edir. Uşaq dedi ki, onun komandı dedi ki, gündə 5-6 var tutur uşağı. Mənə dedi, belə hallı yenə başlayır. 5-6 var biz onu nəzarətə götürmüşük. Sonra komanda 22 gün qaldı orada səfirəmsə. Ondan sonra onu yazdılar, axla göndərdi o papanla. Dedi, ax əsasında yoxlamalıydı o. Yoxlamalıydı, o gəlməlidir papanla. İndi papanla gəlib, mənə həkimlər işarət edir. Papanla gəlib? Haradasa ayına 10-u ya 12-si məsələ ki, papanladır. Mənim uşağım. Papanla gələn gündə mən də uşağımla demək görüşdüm. Onun məsələ həkim gətmişdi. Saat 5-də görüş var idi. Qarşı dedi ki, məsələn, uşaqla görüşəm. Uşaq gəldi həyətdə mənə belə gəzəndə, o xəstəxana həyətində. Uşaq mənə belə üzvəl qalır, uşaq belizə, arxada yıxıldı yerə. Arxada yıxıldı, dəydi yerə. Uşaq özündə olmadı. O, məsələn, nəzarətçiyə götürdü, ısqıra gəldi, götürdü, uşağı apardılar. Ondan sonra onu sabahı qoydular ki, o Banisə, axına gəlmiş, Banisə qoydular. Banisə qoydular, gəldi həkim bir neçə müddə həkim görə bilmədim. Biz deməli, saat 5-də girir görüşə, saat 5-də həkimə çıxır. Biz həkimə görüşə bilmirik, uşağın dərdi bilər. İndi hal-hazırda bu dəqə mənim olan uşağım gedəndir, həkim mənim bir dəfə görmüşəm. Bir dəfə görmüşəm, həmin o hadisə olub, o disk eləmişəm. Diski, o qaraca zəyisi, zahir həkimə dedim ki, mən bunu kimə verdim, apaqı şəbəq həkimə. Şəbəq həkimə verdim, gəlçdi mənə deyir ki, yaxşı, mənim uzağa həkimidir. Aldı mənə, sonra sabahı büyüsünü soruşdum, dedim, doktor, nə oldu, kəsrə deyə baxmışam. Uzağa həkim deyir ki, biz də bayramdan sonra biz o kəsrə baxacaq. Onunla xəbərim yoxdur. İndi məsələn, gələ düyən gedmişəm, şu an qızması başlayır. Sadəcə 38 yarım olur, bir 39 olur. Məsələn, düyən 39 olur. Hələ bilmir, məsələn, axşam gələcək mənə. Mənim müraciətim odur ki, əsasən, mən müraciət istəyirəm, dövlətimizin məsələn, bir xayiş edir, bizim məsələn, bir cənab prezidə xayiş edir, mənim uşağım bir əlac eləsin, mənim uşağım sağlam gedir, bankomatda sağlam gedir, onun şəkilləri var, onun bütün videoları var, ona mən nə qəşən, məsələn, qəşən bayıldır ki, onu toy eləmiş, yola salmışam. Mən uşağı elə yola salmışam, uşağı hamı sübutları var. Mən məsələn ki, deyəndir, mən mübahisə etməyəm, sadəcə deyəm ki, mənim uşağım ələ əlac yoxsa banisədə, mənim uşağım bir yerə yönləsin. Xarici ölkəyə, ya harasa bu müraciət edir ki, dövlət tərəfdə bana kömək olsun. Bu xəstəxanada mən bilmirəm, yenə gələcək,
bir ya iki ya yatada yine hani yani hasta gönderdim hasta. Yası özü Ermeni inanmaz. Kasiste mendedi. Dedim görmezsiniz baksı. Görmez kuruma bas kasiste. Şu an vaziyette olur? Ben bunu hekime defa dedim ki şu an bu vaziyette. Şu an yatağında, onun yatağı otağında uşağılar mühendisi emir. Zaman bu vaziyette olur. Hakim ne edeyim ben bilmiyorum. Hakim şahit edemem. Sadece dedim ki... Siz diyorsunuz evvelden hiç bir hastalığı olmuyor. Yok yok. Mülkiyette olanda benim şahımda hiç bir hastalığı olmuyor. Hiç bir hastalığı olmuyor mülkiyette olanda. Benim şahım sağlam dedim. Ben ekmeğim yokluyor. Her şey ne kadar yokluyor şahı. Hasta şahı ben ekmeğim. Afamın birincisi. İkincisi ki benim şahım sağlam dedim. Benim şahım mağaralas ki. Benim şahım burada başta okuyor. Niye yazsın? Benim şahım mektebe soracabilirsiniz. Sadece de ben demem o ki. Ben de bir valide, benim o... Böyle başa düştük ki sizin oğlunuzda yani psikolojik problemler. Bence, ne ona ait hiç ne tapabilmiyor. Ne bir onun testi var, ne bir analiz. O da bana dedi ki, uşağı sağladı, uşağı gitti. Uşağı gitti, iki günde de gidip hemen şeyle tersi olundu. Duran burada. Sizde, nesilde... Bizde hiç, öyle bir şey, öyle bir şey bizim nasıl kötü de olmuyor. Gerçekten bizde olmuyor kardeş. Bizde öyle bir şey olmuyor. Sadece uşağın... Cennetimde mülkiyette olan zamanı bir balaza az mı çeçeme vardı. Şimdi böyle onda çeçeme var. Böyle çeçeme var uşağımda. Ama ben hiç meşahat etmem. Cennet ya. Sadece de kaç şeyde ben kümer göster. Ben uşağım olacağım.